Sen yeni başladın Hozer'i. Hozer'i bir oğlandı öyle. Bir düğün ayrı. Qışın ən gözəl vaxtı gəlir. İşdən sonra, həftə sonları və ən əsası tətil günlərində evdə oturub darıxmaq yox. Çünki Park Sinema kinoteatrlarında Hozur Can Güdən komediyası var. Bir bacımın canına and olsun ki, sən mən bacımsan. Ala. Bacı haradan çıxdı ki? Yeni il ərəfəsində demək, gülmək, əylənmək istəyənlər. Haydi, Hozuya baxıb doyunca gülün. Sən biraz sus. Toyota Prius. Gladiator Maximus. Sevimli məşhurların oynadığı Hozu Can Güdən, Flame Tower, Park Bulvar, Metro Park, Nizami Kino Mərkəzi, Aygün Mall və Zagulba Mall'da yolunuzu gözləyir. Və Akif dayı kətsiyəm, mən Hozu.